Aktualizm 2016 rubrikamızda bugün Respublikamızda yaşayan asarlı halklardan olan Talış halkının milli bayram adetlerine nezer yetirek. Mövzuyla bağlı müsahibimiz ise Talış dili üzere müstəqil tədqiqatçı ve araştırmacı İradə Məlikovadır. Sabahınız xeyir İradə xanım. Sabahınız xeyirli olsun Fəvanə xanım. Çox təşəkkür edirəm dəvət üçün minnətdarım. Ve necə qeyd etdiniz ki, bu il multikulturalizm ili olduğu üçün mən özüm də bu multikulturalizm ilində 2016-cı ili çox sevinclə başa vurmuşam. Yəni özüm də Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin üzvüyəm və bu ildən mən əli boş gəlmədim Azərbaycanda yaşayan xalqlarımız üçün Atalar Sözləri və Deyimləri kitabının tərtibatçısıyam. Atalar sözlərini yığdığım zaman baxdıqda Talış atalar sözlərinin onların məkan, yer, ocaq adlarından bilinirdi ki, bu Talışın atalar sözləridir. Bu mənim özümü daha da çox sevindirirdi. Mən elə gəlir ki, Pərvanə xanım, bu hətta başqa xalqlarda da onların da belə incəlikləri var. Biz ki, onların dillərini bəlkə bir neçə faiz başa düşə bilərik. Məsələn, Talış dilinə yaxın olan tatlı, kürtdür. Burada 11 xalqın dilində atalar sözləri verir. Mən onların atalar sözlərini oxuduqda dərk edə bilirəm. Onlarda da yəqin ki, belə incə yerlər var. Onların özlərini bildirən bu onların mədəniyyətini, folklorunu bildirən atalar sözləri var. İndi isə sizə Talışların qeyd elədiyi bayramlardan diqqətinizi ona yönəltmək istəyirəm ki, düzdür, bizdə bu yeni ili iki dəfə qeyd olunur demək olarsa belə. Bizdə deyilir böyük ilə, bir də kiçik ilə. Yanvar ayının 15-dən 11-nə qədər 25 günə əhatə edir. Buna deyilər böyük ilə. Stolun üstündə kim nə demək olmaz ki, kim nə istəyir. Bizim Talış dilində qışa zımıston deyir. Həm də qarpıza deyilər, zımıstoni. Bu, bununla nəsə bir bağlılığı var. Mən çox istərdim, bu mənim ən böyük arzumdur ki, bizim bu Talış folklorunu, bayramlarını, adət ənənələrini, mərasimləri haqqında bir kitab ortaya gətirə bilək. Yəni, bunlar qeyd olunsun. Bu, bizim Azərbaycan dövlətimizin, respublikamızın milli mədəni sərvətidir hər bir xalqda. Yəni, bu belə. Belə bir tək xanım, balaca kiləmiz isə, fevralın 11-dən fevralın 26-na qədər davam edir. Bu isə 15 gün əhatə edir. Ola bilər ki, Lənkəran, Lirik, Astara və Masallı tərəf rayonlarımız ətrafında bu biraz öz yerini dəyişir bu rəqəmlər. Həm də necə ki, deyilir ki, bizim yaşadığımız Talış bölgəsi cənub istiqamətində yerləşdiyi üçün çox istilər olduğu üçün bunlarda biraz başqa bölgələrə əsasən bunlar biraz azaldılır. Yəni bizdə böyük çilə ilə, balaca çilə ikisi birlikdə 40 günə hatə edir. Bir də ki, mənim özüm üçün də çox maraqlıdır bu bayram. Bəlkə siz də ilk dəfə eşidərsiniz. Bizdə Kürdoğlu bayramı. Kırdızuva it. Mən hətta bu barədə bir balaca öz araşdırmalarımı apardım. Fevral ayının 4-dən 5-nə keçən gecə bu bayram qeyd edilmiş. Bu nə deməkdir? O zamanlar bir Kürdoğlu gəlir, düşür qara, orada çox qar yağır. Hətta mən uşaqlıqda Lirik rayonunun Azərbaycan kəndində yaşadığım dövrdə, indi o kəndin adı dəyişilib, günəşlidir. Məktəbə getdiyim zaman düşdüm qarın içində yeriyə bilmədim. Adətən böyülər bizim üçün yol açılır, qarın içindən gedirsən. Həmin oğlan düşür qarın altına, tamlıqda itir. Amma onun öz isti nəfəsi torpaqdan gələn istiliklə o yol açır və o xilas olur. Yəni ona görə torpağın oyanma bayramı kimi də bu qeyd olunur. Bu da bir maraqlıdır. Çox maraqlıdır. Araşdırmalar aparılsa daha da bəzi tarixi qeydlərmi, bizim özümüzə sırf aid olan bəzi qeydlər meydana çıxa bilər. Bundan mən tam əminliyimlə bildirirəm. Bir də ki, Novruz bayramı bizdə Talış dilində buna Nevzeyid deyirlər. Amma başqa bölgələrimizdə fərqli olaraq, burada bizdə ümumiyyətlə çərşənbə axşamı tam fərqlidir. Bunu hətta bir sevinə-sevinə qeyd edim ki, bizə küləşəb deyilir. Küləşəb, yəni çərşənbə axşamı, bizdə bunu bayram axşamı çox belə geniş qeyd olunmur. Yəqin ki, bilənlər bunu bilir. Bizdə küləşəb, yəni çərşənbə axşamı çox geniş qeyd olunur. Həmin günü 7 dənə ocaq qurulur, onun üstündən atlanılır və bu da zərdüşlüyə biraz meyilli bir xalq olaraq qədimliyini keçmişinə aparır. Yəni, o da sitayiş kimi də bu qeyd olunur. Və bu solun üstü də bəzədilir.
Tosta üstünde müxtəlif yeməklər qeyd olunur. Ən əsasında 7 cür olmalıdır, ən azı. Və hamısı da S hərfi ilə başlanmalıdır. Yəni bilirik ki, səməni olur. Bizdə adətən bu hərflər talış çəkildiyindən ziyad balığı mütləq olmalıdır. Amma talış dilində buna spesol da deyirlər. Yəni bunlar hamısı S hərfi ilə talış dilində olduğundan mən bunları indi qeyd etsəm biraz dəyərini itirir sanki Azərbaycan dilində başqa. Məsələn, spesol Azərbaycan dilində ziyad balığı kimi gəlir. Mənası başqa. Başqa məna olur. Bəli, ona görə mən tərcümə etmək istəməzdim. Talış bölgəsi burada oruçluq və qurban bayramları da geniş qeyd olunur. Oruçluq və bayramı da, qurban bayramı da təqvimə görə yerlərini dəyişdiyinə görə mən bunlarda dəqiq bir heç nə deyə bilmirəm. Amma bunları qeyd edə bilərəm ki, hamı kimi oruçluq bayramı da oruç tutulur 30 gün, qurbanlıq kəsilir və qurbanlıq paylanılır. Amma qeyd edəcəyim isə bundan ibarətdir ki, qız ki gəlin köçür ata evinə, qardaş tərəfindən ata ölübsə ya onun yaxınları tərəfində ona hədiyə aparılır. Yəni bizdə deyirlər baxşa. Bəzi yerlərdə mən məsələn lirik deyişmişdim şələ kimi, amma onun tərcüməsində o da düzgün vermir. Amma biz o zaman o dövrdə xonça olmuyor. Baxşa deyilir. Yəni hədiyələr aparılır. Sizlərə də minnətdaram ki, dəvət etdiniz. Bu Azərbaycan dövlətinin talış xalqına, bütün Azərbaycanda yaşayan xalqlara verdiyi dəyərdir və inanıram ki, bu multikulturalizm ilə burada bitmir. Biz ardıcıllıqla öz işimizi davam etdirəcəyik. Bəli, İradə xanım, arzularınız qarşılıqlıdır və işlərinizdə də uğurlar arzu edirik. Sağ olun ki, bu səhər studiyamızın qonağı oldu. Təşəkkür devam ediyor Türkiye.